Azərbaycan dövləti bütün sahələrdə olduğu kimi idman sahəsində də inkişaf eləmiş dövlətlərdən biridir. Bu bizim ölkə başçısı cənab İlham Əliyevin sayəsində olmuşdur. O cümlədən cənab prezidentimiz bizim Milli Olimpiya Komitəsinin prezidentidir və buna görə də bizim idmanımız çox gözəl inkişaf eləyibdir. Və Azərbaycanın demək olar ki, bütün bölgələrində Olimpiya kompleksləri tikilir və bu Olimpiya komplekslərinə birbaşa özü nəzarət edir. Və bu Olimpiya komplekslərinin, idman qurğularının da ölkəmizdə idmanın bütün sahələrində inkişafına nail olmaq deməkdir. Bütün olimpiadalarda, bütün idman tədbirlərində, bütün yarışlarda Azərbaycan idmançıları öz sözlərini deyirlər və yüksək nəticələr əldə edirlər. Ümumiyyətlə, Azərbaycanda bütün idman yarışlarının təşkilatçılığı barəsində də bütün ölkəmizdə hal-hazırda bütün idman yarışları da Azərbaycanda keçirilir və buna bizim Azərbaycanda imkan da var, şərait də yaradılıbdır. Bu gün mən rəhbərlik elədiyim Mingəçevir Uşaq Gənclər İdman Şahmat Məktəbinin binası da 2010-cu ildə əsaslı təmirdən sonra ölkə başçısının cənab İlham Əliyevin bu məktəbin açılışında iştirak edib və bu məktəbi, bu gözəl məktəbi bizə töhfə edibdir. Və bu 2010-cu ildən bu tərəfə bizim də öz sözümüz olub və biz də öz idmançılarımızla fəxr etmişik və bizim də Avropa çempionumuz, dünya çempionumuz olmuşdur. Bu gün ölkəmizdə nəinki idman sahəsində, bütün sahələrdə də inkişaf vardır və bu gün Mingəçevir şəhərində təmsil elədiyim Mingəçevir şəhərində də abadlıq, quruculuq işləri gedir və bu sahədə bizim Mingəçevirin icra başçısı bütün sahələrə diqqət yetirir, o cümlədən idmana da diqqət yetirir və bizim bütün idman tədbirlərinə dəstək olur və biz hal-hazırda hansı respublika və beynəlxalq yarışlar olursa, biz ora dəvət oluruqsa və biz o yarışlardan qalmırıq, çalışdığımız qədər bu yarışlarda iştirak edirik və uğurlarla geri qayıdırıq. Ölkəmizdə şahmat idman növünün inkişafı üçün dövlət proqramı yaradılmışdır. Bugün biz təhsildə işlədiyimiz üçün, təhsil idmanında işlədiyimiz üçün bizim çox hörmətli təhsil nazirimiz Ceyhun Bayramov ölkəmizdə orta ümumi təhsil məktəblərində şahmat idman növünü orta məktəblərdə də tətbiqinə nail olmuşdur və bu dəqiqə hal-hazırda bu pilot layihə kimidir. Lakin bunun özü bizim idmançıları, bizim şagirdlərin şahmata olan həvəsini artırır və o şahmatı tədris alan uşaqlar birbaşa üzünü tutub şahmat məktəblərinə gəlirlər və öz təcrübələrini şahmat məktəblərində artırırlar. Bizim şəhərimizin avarçəkmə bölməsi də vardır. Hansı ki, bu respublikamızda yeganə bölmədir. Və bu bölmədə bizim 150-yə yaxın şagird bu idmanın bu sirlərindən məşğul olurlar, idmanın bu növündən məşğul olurlar və bizim də avarçəkənlərimiz də respublika beynəlxalq yarışlarda öz sözünü deyirlər və yüksək nəticələr əldə edirlər. Və bu sahədə bizim 7 məşqçimiz məşğul olur, avarçəkmə üzrə 7 məşqçimiz məşğul olur və onların da yüksək nəticələrini mən qeyd etmək istəyirəm. Ölkəmizdə idmana göstərilən qayğıya görə ilk növbədə mən cənab prezidentimizə minnətdarlığımı bildirirəm. Sonra təhsil naziri Ceyhun Bayramova, o cümlədən Mingəçevirdə bizə qayğı ilə, diqqətlə yanaşdığına görə cənab başçımıza İlham İsmailova təşəkkürümü bildirirəm. Və bu idman sahəsində bizə çətinlik yaratmadan, bizə köməklik göstərdiyinə görə bütün əməkdaşlara təşəkkürümü bildirirəm ki, hansı ki bizə köməklik edirlər.